haberlerimiz devamıdır. UNESCO'nun gayri-mədəni rəsmi siyasına daxil olan Azərbaycan kəlağayısı daha geniş təbliğ olunacaq. Bunu Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev bir neçə saat öncə jurnalistlerle görüşündə açıqlayıb. Nazir deyib ki, Bakı 2015 Avropa oyunları çərçivəsində hətta kəlağayı suvenirlər də hazırlanacaq. Təcili olaraq İqtisadi İnkişaf Nazirliyinə böyük bir məktub ki, həm xalçaçılığa, həm kəlağayının istehsalına, UNESCO siyasına daxil olmasından ötəri xüsusi bir grantların ayrılması, sahibkarlar xüsusi dəstəyin xahişini etməliyik və onu əsaslandırmalıyıq. Nazirlik olaraq biz kəlağayını çoxdandan, biz bu hazırlıq işləri çoxdandan aparırıq. Biz neçə vaxtı qonaqlarımıza, xanım qonaqlarımıza, xaricdən gələnlərə Mədəniyyət və Turizm Nazirliyinin logosunun altında kəlağayı başlayırıq.